Bozqurt deyə çağırdılar mənə. Çünki canavar adətə gecələr gözümə keçir. Meyitləşmədə iştirak eləmişəm. Ermənilər dedi ki, əgər gələ bilirsinizsə, silahsız gəlin bizim içimizə, meyitlərinizi götürün. Bu da 100-100 ölüm deməkdir. Avtomatı qoyub belə baxdığı yerdə yuxumunu tutub, bir də onda ayılır ki, 7-8 metr qalıb, 10 dənə erməni üçün bizim olduğumuz tövləni mühasirə alıb. Bir dənə ermənilər qranat atsa bəs eləyir. Onlar bizi diridir tutmaq istəyirdilər, diridir.